Buraxılışımızın sonunda daha bir maraqlı və sənətsəl video material təqdim edəcəyik. Bu sujetdə qədim sənəti yaşadan, nəsildən nəslə ötürən usta Akifdən danışacaq. O, sınmış çaynikləri bərpa edərək yenidən həyat verir. Yəni, ləvəçi sənətini yaşadır. Bu çaynikin altı görürsünüz ki, düşür təmiz. Tamamilə düşür, atılası bir şeydir. Bu çaynikin mən təzdəndən yığacağım, bərpa edəcəm. Bu çaynik olacaq təzəyə əvəz. Sınmış çaynikləri təmir edir. Beləliklə, onların istifadə müddətini uzadır. Azərbaycan mətbəxinin vazgeçilməz içkisi olan çayı dəmlədiyimiz saxsı çaynikləri qırılanda adətən atmağa məcbur oluruq. Ancaq sən demə, bu işin də ustası, sənətkarı var. Ağdaşın Pireyir kəndində yaşayan Akif İsmayılov illərdir məhz bu işlə, ləvəçi sənəti ilə ailəsinin ruzisini qazanır. Hansı çaynik olur olsun, istəyir altı düşsün, istəyir iki yerə bölünsün. Lüləy qırılsın, qulpı sınsın, bərpa eləyib verirəm. Əsasən işlərim də mənim çayçılarda gedir. Ondan sonra restoranlarda gedir, zəng eləyirlər, çağırırlar. Akif usta deyir ki, gün ərzində 30-a dək sınmış çayniki bərpa edir. Dəmir çərçivələrə salınaraq bərkidilən saxsı çayniklərin istifadə müddəti xeyli uzanır. Qaynar suyu tökürlər bunun içinə, dəmə qoyurlar, qoyurlar odun üstünə. Odun üstünə qoyan kimi bu çat verir. Altından, ya deyək ki, ortadan iki yerə bölünür, ya lüləy qırılır, qulpu əl tutan yeri qırılır. Yəni, bunların hamısını mən bərpa eləyirəm. Bəzi çay evi sahibləri mağazadan alınan yeni çaynikləri zədələnməkdən qorumaq üçün əvvəlcədən dəmir çərçivəyə saldırır. Belə jestlərdir, dəmirlərdir. Belə dəmirlərdən kəsib düzəldirəm. Ondan sonra belə məftildən istifadə eləyirəm. Məftili alıram kilo ilə. Sonra bunu mən bükürəm, butulkada bükürəm, deyək ki, bir dəyirmi nəsə bir şeydə büküb, yığıb bu formada hazırlayıb işləyirəm. Hazırda ölkədə də bu qədim sənətkarlıq növünü yaşadan 2-3 usta var. Akif usta da ata-babasından miras qalan bu sənəti gələcək nəsillərə çatdırmaq üçün öz oğlunu öyrədir. Səadət Ayazqızı, Samir Cəbiyev, İsmail Əmirli, ATV Xəbər.